Övladına məktəb ləvazimatları almaq üçün ödəmə terminalını yardı. Sabunçu rayonunda fəaliyyət göstərən Elçin Market adlı mağazada oğurluq hadisəsi baş verib. Mağazada yerləşən ödəmə terminalı sındırılaraq içindəki 3032 manat oğurlanıb. Hüquq mühafizə orqanlarına müraciətdən sonra cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə ittiham irəli sürülüb. Həmçinin barəsində polisin nəzarəti altına vermək qətimkan tədbiri seçilib. Cinayət işinə Sabunçu rayon məhkəməsində hakim Samirə Məmmədlinin sədrliyi ilə baxılıb. Müttəhim məhkəmə zamanı verilmiş ittiham üzrə onu təqsirli bilib. O, əməlini maddi ehtiyaclarla izah edib bildirib ki, övladına məktəb ləvazimatları almaq üçün pulu olmadığından oğurluq etmək qərarına gəlib. Onun hədəf kimi Elçin Marketi seçməsi ilə mağazaya yaxından bələd olması olub. Müttəhim vaxtı ilə həmin mağazanın təmirini həyata keçirib. Məhkəmənin hökmü ilə təqsirləndirilən şəxsə 3 il müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin edilib. Onun şübhəli şəxs qismində saxlanıldığı 2 gün 1 günə 2 gün hesabı ilə təyin edilmiş cəzadan çıxılıb və üzərində qəti olaraq 2 il 11 ay 26 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzası saxlanılıb.